Azərbaycan Respublikasının İran İslam Respublikası ilə sərhədində yerləşən Cənub Ərazi Baş Gömrük İdarəsinin Biləsuvar Gömrük Postunda 35 metr hündürlüyündə yeni bayraq dirəyi quraşdırılıb və dekabrın 24-də 3 rəngli bayrağımız ucaldılıb. Azərbaycan Respublikasının Dövlət Bayrağı Posta xidmət edən Dövlət Gömrük Komitəsi və Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının iştirakı ilə keçirilən rəsmi mərasimlə havaya qaldırılaraq dalğalandırılıb və Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Eyni zamanda Biləsuvar Gömrük Posta ərazisində dövlətimizin atributlarının əks olunduğu məlumat lövhəsi də yenilənib.